Hər vaxtınız xeyir. Bugün yenə məntiq izahı videosuna başlayırıq. Bugün mövzumuz dəyişəcək və operatorlara keçəcək. Operatorlarda birinci sualdan başlayaq. Bu sual belə olacaq. 25 və belə işarə var, qabağında da 7. 25, 7 necə alınıb? 2-nin üzərinə 5 gəlir ki, 7-yi 7 alınır. Yəni bunları ayırıb üzərinə toplayırıq. 34. 3-ün üzərinə 4 gəlir ki, 7. 82. 8-ün üzərinə 2 gəlir ki, 10. 2-ün üzərinə də 3 gəlir ki, bərabərdir 5 edir. Burada cavab B variantı 5-dir. Keçək ikinci suala. Bu sual isə belədir. İkinci sualda 24, 24-ü 2-yə bölürük, 12 alınır. 36-nı 2-yə bölürük, 18 alınır. 44-ü 2-yə bölürük, 22 alınır. 46-nı 2-yə bölürük və cavab 23 alınır. 23, yəni belə tapılır. Operatorlarda fərqli-fərqli tərzi var operatorların. Cürbəcürədir. İndi dəyişiləcək getdikcə suallar. Keçək indi isə digər suala. Üçüncü sual belə olacaq. 999 yazılıb bura. Bu 999 ayıraq, 9 isə 9, isə 9. Bunların hamısını toplayırıq. 27 alınır. 27. 27 aldı cavabı aldığımızda da 27-də 2-nin üstünə 7 gəlir, 9 alınır. İndi bax burada başa salacağım. Bax 2-nin üzərinə 7 gəlir, 9. 9 isə 9 bu. Bunların hamısı 18 alınır. Bura yazırıq 18. İndi bu ikisini toplayırıq, alınır 9. Yəni 2, 7, 9-u toplayıb, alınan cavabı da ayırıb toplayırıq. 4-ün üstə 4, 8, 8 üstə 2, 10. İndi burada bərabərdir 1 yazılıb. 10 necə bir alınıb? 10 yazaq. 10-u da 1-in üzərinə 0 gələk, 1 alınır. 8-in dəqiqə silim bunu. Əvvəlki videodan qalıb. 8 isə 6, 14. 14-ün üzərində də 4 gəlir. 18. 18. Bir axı 18 yenə üzərinə 1 gəlir. 9. Burada cavab C variantı 9-dur. Keçək indi isə 4-cü suala. Bu sual belədir, 4-cü sual. 13 verilib, qabağında da 3 bucaq. 13 bərabərdir 27, 25 bərabərdir 51. Bunu baxan kimi tapmaq asandır. 13-ü 2-yə vuraq, üzərinə də 1 gələk. Təsəvvürünüzə gətiririk deyə, bu 3, 1-dir. 13-ü 2-yə vuraq, 26, bunu da 1, 27, 25, 2-yə 50. 3 bucaq da 1, 51. 14, üzərinə 14, 28. Üzərinə 1, 29. İndi isə 27-ni soruşur. 27 üzərinə 27, yəni 2-yə vuraq, 54. 54-ün üzərinə 1 gələk, 55. Bu belə alındı. D variantı 55. Bu sual belədir, 5-ci sual. 54 və 58 yazılıb. 54-ün axırıncı rəqəmi 4-dür. Yəni 54-ün üzərinə 4 gəlir, 58 alınır. Yəni verilmiş rəqəmin axırıncı ədədin üzərinə gəlib toplayırıq da. 78 verilib. 78-in üzərinə 8 gəlir, çünki axırıncı rəqəmi 8-dir. Belə yazım. 78 üzərinə 8 bərabərdir 86. Burada da verib 47-yə bərabərdir 57. Axırıncı rəqəmi 7-dir. 47-nin üzərinə 7 gələk. Toplayaq 7-yi bərabərdir. 47 üzərinə 7 gəlirik. Bərabərdir 54. Burada da verib. İndi isə 51-i soruşur bizdə. 51-in üzərinə 1 gəlirik, çünki axırıncı rəqəmi 1-dir. 51 üzərində 1, 52. Axırıncı rəqəmlərə baxaraq, ədədlərə baxaraq bu sualı tapırıq. Burada cavab
52 oldu B variantı. Keçək diğer suala. Altıncı sual belədir. 9 kvadrat 8 bərabərdir 49 var. Aşağıdakılar deyilə. Bu cevap belə tapılıb. 9, 8 birləşdiririk. Kısada 98. Sonra bunu 2'ye bölmüş. Böl 2'ye, yəni yarısı. Bərabər 49. O birilerinde de böyle olacak. 74'ün yarısı 74 bölünsün 2 beraberdir 37. 58'e bakaq. 58 bölünsün 2 beraberdir 29. İndi isə 64'ü soruşu bizden. 64 bölək. 64'ü bölək 2'ye beraberdir 32. Burada cevap 32'dir. A variantı. Sual belə tapıldı. Keçək indi isə 7-ci suala. 7-ci sual isə belədir. Bu da bayaqçına bənzəyir, amma onun əksidir. Burada vururuq. 34'ü birləşdiririk. 34'ü vururuq. 2'yə bərabərdir 68. 31'i, qısa deyim deyilə, 31'i 2'yə vuraq. 62 verilib. 2'ni 20'ni 22'ni 2'ye vurur 44. 41'i soruşur. 41 vurak 2'ye. Yani ikimizin beraberdir. 82. Burası 82 yazırıq. Ve cevap C variantı olunur. Sual belə tapılır. Mən videonun axırında bir sual koyacağım. Onu siz mən yox amma mən onun izahını deməyəcəm, cavabını da deməyəcəm. Onu siz tapacaqsınız və rəylər olan yerə yazacaqsınız. Keçək 8-ci suala. Sual belə olacaq dostlar. 8-ci sualda tərs ədədlər var. Baxın 8-i 3-ə vurduq. Bura bərabərdir. İndi vurma olacaq burada. Bərabər 42 yazıb bura. Amma 42-ni çeviririk bu tərəfə. 24 edirik. 8 3-ə 24. 5-i 7-yə vururuq. 35. Burada 53 yazır. Çeviririk. 35. 35. Yəni bu ədədləri 8 ilə 3-ü vururuq və 42-nin tərsi alınır. Tabandakı ədədin tərsi alınır. Bütün suallarda belə olacaq. Baxaq. 4-ü 9-a vuraq. 36 alınır. Bura 63 yazılır. 63-ün tərsi 36. 8 vurulsun 4. 32. 32 alınır. 32'nin de tersi 23. 23 beraberdir. Tersi de 32. Burada cevap D variantı 23'dür. Keçək 9. suala. 9. sual belədir. Bu sual bu tipli suallar imtihanda çox düşür. Birinci belə bir misal verilib. A yumru bərabər B bərabərdir 2A üstə 3B və 2 qoyulub və bir dənə burası söz yazılıb, rəqəmlər yazılıb. Bu iki misal da bir dənədir. Yəni ayrı misallar deyil. Yuxarıdakı aşağıdakına aiddir. A vursun B bərabərdir 2A üstə 3B. A 6 olacaq aşağısındakı, B də 3 olacaq. Yəni 2 dənə verilibsə A 6 olacaq burada aşağısındakı rəqəm. B də 3 olacaq. İndi isə baxaq 2A. 2A. A 2A'nın qoyaq bura 6 qoyaq. 6-nı indi isə alınan cavabı da vuracağıq. Vuracağıq. 6-nı indi isə 2-yə bura. Birləşdiririk. 2 bərabərdir. 6 var. 2-ni vururuq. 6-ya 12. Bu bir yadda. Deməli 2A oldu. 12. Sonra 3B-dəki belədir. 3-ü də 3-ə vururuq. 9. 12-ni də 9-a vururuq. Burada 12 almışdıq. 12-yi burada da 3 almışdıq. 3-ü də vururuq. 3-ə bərabərdir 9.
İndi isə bu ikisini toplayaq. 13'ün üzerine 9 gəlir. 12 üzerine 9 gəlir. 21 alınır. B variantı. Deməli burada cevap 21'dir. Yəni A 6 alındı. B 3 alındı. 2 vurursun 6 ve 3 vurursun 3. Alınan cevapları da toplayırıq. Keçək 10. suala. 10. sual belədir. 42 kvadrat 14 bərabərdir 9 verilib. Bu sualı belə tapacağıq. 42-nin 14 necə alındı? 42-dən 14 almaq üçün 42-ni 3-ə bölürük. Yəni 42-ni 3-ə bölmüş 14. 3-ə bölmüşdük. İndi isə 3-ün kvadratı. İndi isə 3-ün kvadratını bərabər 2 3-ün kvadratını tapırıq və bərabərdir 9 alınır. Burada qabağındakı 9. İndi isə 96-ya baxaq. 96 12-yi alınıb burada. 96'dan 12 alınmağı üçün 8 bölməliyik. 96 8. 8-in də kvadratı 8 kvadratı bərabərdir 64. İndi isə 75-ə baxaq. 75 15-ə neçə 10 75-i o neçəyə bölünüb ki 15 alınıb belə olub. Bəli, burada 75-i 15-ə böldük. 5, 5-in də kvadratı 5 üssü 2 bərabərdir 25. 5-in də kvadratı 25. İndi isə 84 və 12-ni soruşur bizdən. 84-ü 12-yə bölək. 84-ü 12-yə bölürük. 7 alınır. 84-ü 12-yə bölürük 7. 7-ni də kvadratı, yəni 2 dəfə özünə vururuq. Bərabərdir 49 alınır. Burada cavab 49. D variantı 49. Keçək 11-ci suala. Bu sualda bayaq dediyim kimidir. 11-ci sualda X-i soruşur. X və Y-i soruşur bizdə. Burada X 5 oldu. Aşağısında 5 var. Y-i da aşağısında 3. Deməli x 5, y 3. Bura 5 qoyaq. X 5 oldu. Bu da 3. 5'ten 3 çıxdıq. Çıxma işarəsi var. 5'ten 3 çıxdıq. 2. 2'ni də vururuq 5'e. Bərabərdir. Bərabərdir 10. Bu belə alındı. Yəni aşağısındakı 5 ilə 3'ü çıxıb. Sonra onu 5'e vurduq. Bu suallar imtahanlarda çox düşür. Məntiq testi gələndə bunlar daha çox belə suallar düşür. 13-cü sual belədir. Burada 71, 25 və bərabərdir 15 var. Bu belədir. 7 ilə 1-i toplayırıq 8, 2 ilə 5-i toplayırıq 7. Sonra 8 üstə 7 bərabərdir 15. 5, 54 yazılıb. 5, 4, 9 alınır. 2 üstə 5 alınır. 9 üstə 5 bərabərdir 14. Burada verilib. Sonra 45 bərabər 34 və 16 verilib. 4, 5, 9, yenə 3-ü 4 də 7. 9 üstə 7-yi 9 ilə 7-ni toplayaq. 16 burada da verib. 4, 1, 5. 1 ilə 8 də 9. 5'in üzerine 9 gelir, beraberdir 14 alınır. Burada cevap A variantı 14. E, 14. sual belədir. 52, 59 verilib, 63, beraber 72. Bu sual belədir. 52'nin üzerine 7 gelir, 59 alınır. 7 hardan oldu? 5 ile 2'ni toplayırıq 7'yi. 52'nin üzerine sonra bu ikisini toplayıp üzerine alınan cevabı gelir hiç beraberdir. Gradaki 59 alınır. Buna bakalım 63 ve 72 verilib. 6 ile 3'ü toplayaq 9. 63'ün üzerine 9 gelip 63'ün üzerine 9 gelip beraberdir 72 alınır. 48 var burada. 48'i də toplayaq bir-birinə. 4 ilə 8'i toplayırıq.
48'i yazaq bura. 4 ilə 8'i toplayırıq 12. 48'in üzerine 12 bərabərdir. Aşağıda 60 verilib. İndi isə 74'e baxaq. 74 belədir. Yenə burada kimi 74. 7 üzerine 4 gəlir 11. 74'ün üzerine 11 gəlir. Bərabərdir. 85 alınır. Burada cevap 85'dir. B variantı. İzah edeceğim testler burada bu kadar idi. İndi isə sizə verəcəyim testə keçək. Bayaq 13-cü sualı mən izah eləmədim. Burada 13-cü sualı siz özünüz tapıb, rəy bölməsində fikirlərinizi qeyd edərsiniz. Mən də orada sizə düzgün cavabı deyəcəm və yaxud da ki, növbəti videoda başlanğıcda onu deyəcəyim. Videomuz burada bitir. Kanala abunə olub videonu beğenmeyi unutmayın. Növbəti məntiq testlerinde ve izahında görüşene dek sağ olun, salamat kalın.